Salam vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Prezident İlham Əliyev Füzuli və Xocavənddən sonra növbəti dəfə Şuşa şəhərinə səfər etdi. Səfər məzmun və mahiyyət baxımından çox zəngin oldu. Eyni zamanda prezidentin Şuşada bir sıra tarixi abidələrdə olması, eyni zamanda Şuşanın yenidən bərpası ilə bağlı tapşırıqları olduqca belə deyək, məsullar idi. Təfərrüatları müzakirə edəcək qonağım isə Millət vəkili Tural Gəncəliyevdir. Tural mənim, hər vaxtınız xeyir olsun, xoş gördük. Xoş gördük sizə. Tural mənim, cənab prezident artıq ikinci dəfədir Şuşa şəhərinə səfər edir və az öncə də vurguladığım kimi bu səfər mahiyyət və məzmun etibarilə zəngin idi. Xüsusilə də ölkə başçısının tarixi abidələrə ziyarət etməsi, eyni zamanda orada gördükləri və tapşırıqları çox önəmlidir. İstərdim bununla bağlı fikirlərimizi öyrənək. Mən də dünənləri cənab prezidentin Şuşaya səfəri və ondan əvvəlki gün Qarabağımızın digər yenicə işğaldan azad olunmuş ərazilərinə səfərinin video görüntülərinə baxdım. Həqiqətən də çox qürur verici, çox tarixi bir anları yaşayırıq. Və xüsusilə də cənab prezidentin Şuşa şəhərinə səfəri çox önəmlidir. Bu, bildiyiniz kimi, Şuşa şəhəri həm bizim tarixi, həm mədəni, həm mənəvi bir şəhərimizdir, Qarabağımızın tacıdır və göz bəbəyidir. Və cənab prezidentin Şuşaya səfəri ərzində getdiyi yerlər, baş çəkdiyi ərazilər, verdiyi tapşırıqlar, çıxışlarını çox diqqətlə dinlədik və artıq biz əminik ki, çox qısa bir zaman sonra bütün Şuşalılar, Qarabağlılar artıq bərpa olunmuş dünyanın, cənab prezident qeyd etdiyi kimi, nəinki Azərbaycan, dünyanın ən gözəl şəhərlərindən biri olacaq, Şuşaya qayıdacaq və orada daha gözəl günlər, daha gözəl gələcək bizi gözləyir. Xüsusilə də cənab prezidentin orada qeyd etdiyiniz kimi Azərbaycan xalqına məxsus tarixi, mədəni abidələrimizə baş çəkməsi, dağıdılmış və bərpa edilməkdə olan abidələrimizi göstərməsi, erməni vandallığını ifşa etməsi baxımından da bu səfər çox önəmli bir səfər idi. Biz hamımız gördük necə möhtəşəm bizim tarixi, mədəni abidəmiz olan Molla Pənah Vaqifin məqbərəsi hal-hazırda təmir olunmaqdadır. Biz şahidi oluruq, görürük ki, artıq digər tarixi abidələrimiz, məscidlərimiz, Pənah xanın qəsri, sarayı və digər yerlər, Şuşanın mərkəzində yerləşən Şuşa bazarı, keçmiş bazar və karvansara kimi çox tarixi bir yer artıq cənab prezidentin şəxsi diqqəti nəzarət altında bərpa olunmaqdadır. Bu, onu göstərir ki, həqiqətən də biz artıq möhtəşəm Azərbaycan xalqının tarixi, mədəni şəhəri olan Şuşanın yenidən dirçəlməsinin şahidi olacaq. Həqiqətən də mən o səhnələrə baxanda da həmçinin mənim üçün çox bir şəxsi müstəvidə önəmli idi. Çünki mən axırıncı dəfə həmin o ab havanı, o pozitiv enerjini yalnız işğaldan öncə Şuşada olarkən, uşaq vaxtımı keçirərkən, həmin o şəhərdə yaşayarkən almışdım. Və artıq çox şükürlər olsun ki, cənab prezidentimizin dünənki səfəri bizi artıq bir daha əmin etdi ki, biz artıq tezliklə gözəl Şuşamıza, azad olunmuş Şuşamıza geri dönəcəyik. Tarixi baxımdan, siyasi hərbi baxımdan, ümumiyyətlə digər aspektlərdən də bu səfəri, orada verilən mesajları, indi siz də suallarınızda versəniz cavablandırarıq. Həqiqətən də çox mühüm bir səfər kimi tarixə düşdü. Trondan, ermənilər ümumilikdə bu 30 il ərzində yalnız Qarabağda Azərbaycan tarixi abidələrini deyil, eyni zamanda orada onun Azərbaycan mədəniyyətini də tamamən sıradan çıxardı, məhv etməyə çalışdı. Eyni zamanda abidələrimizi özünküləşdirməyə çalışdı və siz Şuşa sakin olaraq sizin də həmin dönəmlərdə az öncə də vurguladınız ki, yalnız işğaldan öncə mən orada müəyyən halların şahidi olmuşdum. Amma işğal zamanı və hansı ki cənab prezidentin də səfəri zamanı biz onu və cənab prezidentin təbilincə desək görürük, tarixi abidələrimiz eyni zamanda həmin abidələrin bir tövlə kimi istifadə olunması bu artıq erməni tərəfinin daxili vəhşiliyinin bariz göstəricilərindən biri kimi dəyərləndirilir. Tamamilə siz düz deyirsiniz. Həqiqətən də ermənilər 30 il ərzinə yaxın bir müddətdə Şuşanı və digər şəhər və qəsəbələrimizi işğal altında saxladıqları dövrdə onlar özləri bilirdilər ki, psixoloji olaraq ermənilər bilirdilər ki, bu şəhər, bu torpaqlar onlara məxsus deyil və gec-tez o torpaqlardan çıxıb gedəcəklər və yaxud da ki, bizim hazır ki, halından desək, Azərbaycan ordusu tərəfindən rədd olunacaqlar.
Çünki öz xoşlarına bunu etmədilər. Və Cənab Prezidentin də göstərdiyi kimi bizim o məscidlərimiz, yuxarı və aşağı Cövhərağa məscidləri, Saatlı məscidi, Karvansara, Pənahəli xandan miras qalmış həmin o saray, yenə Xurşud Banu Natəvanın və digər tanınmış Azərbaycanlı mütəfəkkirlərin, şəxsiyyətlərin mülkləri, malikanələrinə baxanda erməni vandallığının açıq şahidi oluruq. Ümumiyyətlə, Cənab Prezidentin orada verdiyi mesajlar da çox önəmlidir. Bunu həm bizim dostlarımız, həm də düşmənlərimiz üçün yəni orada bir mesajlar var. Dostlarımız üçün mesaj ondan ibarətdir ki, bizə dəstək verən, bizim haqq, ədalət işimizi həmişə dəstəkləyərək yanımızda olan ölkələr, beynəlxalq ictimaiyyətin Azərbaycanı istəyən qüvvələri bir daha əmin oldular ki, həqiqətən də Azərbaycanın haqq işi, ədalət işi artıq həll olundu, Azərbaycan öz ərazilərini işğaldan azad etdi və biz hazırda həmin o torpaqları qısa bir zamanda, baxın, necə bərpa edirik. Təkcə mədəni tarixi abidələr deyil, infrastruktur xətləri bərpa olunur. Su, qısa bir zamanda su xətləri, qaz xətləri, enerji xətləri, yeni elektrik stansiyalarının, yarım stansiyalarının tikilməsi, qısa bir zamanda baxmayaraq çətin dağ coğrafi reliefinə malik olmayaraq su boru xətlərinin çəkilməsi, bu onu göstərir ki, həqiqətən bu torpağı sevmək lazımdır. Bu torpağın sakini olmaq lazımdır ki, bunu qısa bir zamanda edə biləsən. Yoxsa 30 il ərzində yalnız o torpaqları talan etmək, viran qoymaq, tarixi məhv etmək, Azərbaycanlıların izlərini silməyə çalışan ermənilər üçün həqiqətən də bu söz tapmaq mümkün deyil. Çünki bunların bu vəhşiliyi, barbarizmini həmin o beynəlxalq ictimaiyyətlər görməlidir. Cənab Prezidentin bizim düşmənlərimiz üçün olan mesajı isə ondan ibarətdir ki, bəli, biz artıq Cənab Prezidentin özü Şuşaya gedir, orada mesajlar verir, şəhərimizin bərpa olunduğunu göstərir və həmin o dəmir yumruq hazırdır ki, əgər Ermənistan, onun havadarları, nə bilim, dünya erməniçiliyi, əgər hansısa bir kiçik səhvə yol versələr, keçmişdə baş vermiş tarixdən dərs götürməsələr, həmin o dəmir yumruq bir də enəcək onların başını əzəcək. Və bu dəfə daha pis olacaq onların düşdüyü vəziyyət. Çünki Ermənistanın hal-hazırda düşdüyü vəziyyət, ölkədə baş verən xaos, erməni vətəndaşlarının öz ölkələrindən çıxıb getməsi, dünyada nə bilim, baxsaq ən emigrasiya eləyən ölkələr, xalqlar arasında bəlkə də birinci yer tutur. Ölkədə olan iqtisadi rəzillik, durğunluq, hamısı bunu göstəricisidir ki, bu 30 il ərzində etdikləri vəhşiliyin, işğalın indi cavabını ödəməlidirlər və ödəyirlər də. Ona görə də mən hesab edirəm ki, düşmənlərimiz də bu mesajdan, həmin o səfərdən böyük dərs götürməlidirlər və beynəlxalq ictimaiyyət, beynəlxalq təşkilatlar da görməlidirlər ki, artıq ikili standartlar olmamalıdır. Həmin o barbarizmi, həmin o vəhşiliyi gəlib onlar qeydə alsınlar, tarixi şəhərimizin nə günə düşdüyünü şahid olsunlar. Trollman, mesajla bağlı istərdim müəyyən məqamlara daha detallı toxunaq. Xüsusilə də biz vətən müharibəsindən öncə də ölkə prezidenti tərəfindən həm dost, həm də düşmən olan mesajları biz dəfələrlə zaman-zaman şahid olurduq. Hətta vətən müharibəsinin gedişatına da biz bunu şahid olduq. Qarşı tərəfə, yəni ermənilərə mesajlar mütəmadi olaraq verilirdi. Amma nədənsə ermənilər bundan dərs çıxarmağa çalışmırlar və nəticə, sonluq hər kəsə, bütün dünyaya bəlli oldu, dosta da düşmənə də. Artıq belə deyək, mərhələnin birinci səsi geridə qaldı. Müharibə tam başa çatdı, Azərbaycan öz suverenliyini tam bərpa elədi və bundan sonraki dönəm artıq bizim üçün quruculuq, yenidən qurma dönəmidir. Və burada da siz vurguladınız, prezidentin yenə də mesajları oldu. Dostlarımıza bir geniş, tərkibli bir mesajlar ifadə elədi. Amma düşmən tərəfin hələ də Azərbaycanın, belə deyək, bu mesajlarına hansı reaksiya verməsi çox müəmmal olaraq qalır. Yəni, bunların barışıb-barışmayacağı eyni zamanda bu ərazi bütövlüyümüzə yenidən hansısa bir təxribat törədəcək təqdirdə az öncə də vuruladınız, Cənab Prezidentin dəmir yumruğu hələ də onların belə deyək, gözünün önündə silkələnməlidir ki, növbəti təxribat artıq onların bu dəfə indikindən də çətin vəziyyətdə düşmələrinə səbəb olacaq. Tamamilə düz deyirsiniz. Ümumiyyətlə, mən Ermənistan rəhbərliyinin, Ermənistanın o erməni xalqının beynini yuyan həmin o milliyyətçi ideoloqların fikirlərini, mövqeyini başa düşə bilmirəm ki, onlar 80%-dən çox ordusu məhv olmuş ölkənin minlərlə əskəri itirmiş həmin o işğalçı qüvvə Ermənistan ordusunun məhv olmasından sonra yenidən əgər hansısa bir revanşist, qisas hisslərinə çağırırlarsa və bunu etməkdə davam edirlərsə, onda belə başa düşülür ki, onlarla özləri Ermənistanın dövlət kimi
mövcud olmasını istəmirlər. Çünki həqiqətən də məntiq buna aparır ki, siz artıq qarşınızda güclü Azərbaycan ordusunu və haqq ədalətin də Azərbaycan tərəfində olduğunu görə-görə yenidən əgər siz Azərbaycana qarşı yenidən işğala çağırırsınızsa, bu açıqdan açığa özünü məhv etməyə aparan bir yoldur. Ona görə də erməni xalqı birincisi onlara rəhbərlik edən, onların o beynini yuyan həmin o milliyyətçi ideoloqların fikirlərinə yenidən baxmalıdır. Təəssüf ki, burada da bir tərəfdən erməni xalqının özünün də beyni yuyulubsa, onlara təbii ki, kənar bir köməkçi, kənar bir müdaxilə lazımdır ki, onları ayılsın. Əks halda, bəli, dediyimiz kimi, onsuz da Qafqaz regionunda ən zəif, ən belə bərbat gününə düşmüş ölkə olaraq onların gələcək perspektivi sıfıra bərabərdir. Əgər bundan sonra da öz işğalçı siyasətlərini davam elətdirsələr. Azərbaycan dostları üçün cənab prezident dediyi kimi çox möhtəşəm, geniş bir imkanlar açılır. Bizim dostlarımız yenidən qurma bərpa işlərində şirkətlər olaraq, ölkələr olaraq, xalqlar olaraq iştirak eləyəcəklər, edirlər də. Bizim qardaş ölkələrimizdən Türkiyə, Pakistan kimi ölkələrimizin mənəvi və diplomatik dəstəyi həqiqətən də çox önəmli oldu. Nəinki bundan əlavə digər Azərbaycanı dəstəkləyən dünyada qüvvələr var və məhz bu onun nəticəsində oldu ki, cənab prezidentin 44 günlük müharibə ərzində apardığı məharətli diplomatik gedişlər Azərbaycana hətta qarşı olan və tərəddüd edən mövqedə duran qüvvələri də neytrallaşdırdı. Məsəl üçün, biz gördük, bir dənə də beynəlxalq təşkilat, hansısa bir tanınmış dünya siyasətçiləri Azərbaycanın əleyhinə çıxa bilmədilər. Çünki, bəli, qısa epizodlarda kimsə hansısa nəyisə söyləyə bilər, amma biz qlobal səviyyədə baxsaq, çünki bütün dünya gördü ki, Azərbaycan öz haqq ədalət işini bərpa eləyir. Və mən sizə sonda onu da demək istəyərdim ki, sualınıza cavabında. Ümumiyyətlə, bəzi xalqların tarixlərində çox möhtəşəm, məsəl üçün, vaxtlar olur. Bəs Şuşanın alınması və Şuşaya gedən proseslər, cənab prezidentin də bu mesajı çox tarixi bir məqamdır. Tronam, yenidən qurma ilə bağlı cənab prezident də Şuşaya növbəti dəfə səfərində vurguladı. Hətta eyni zamanda Vaqifin məqbərəsi, Pənahalı xanın sarayı, Kərmansara və digər orada tarixi yerlərin yenidən qurulması ilə bağlı kifayət qədər tapşırıqlar artıq verilib və icrasına başlanılıb. Eyni zamanda cənab prezident vurguladı ki, artıq Şuşada rəsm qaleriyasının da fəaliyyəti yenidən bərpa olacaq və sizin də uşaqlığınız Şuşada keçib. Yəqin o rəsm qaleriyasının hansısa bir xatirələr də sizdə var. Təbii ki, həmin o abidələrin işğaldan öncə normal, gözəl bir tarixi, necə deyilər, açıq havada muzey olan şəhəri mən uşaq olaraq xatırlayıram. Rəsm qaleriyasında hər dəfə, hər il keçirilən rəsm sərgiləri, möhtəşəm bizim sənətkarlarımızın orada olan rəsmlərinin sərginin nümayiş etdirilməsi, Molla Pənah Vaqif məqbərəsinin yanında və onunla bağlı müvafiq poeziya tədbirlərinin keçirilməsi, Cıdır düzündə Xarı Bülbül festivalı və digər musiqi festivallarının keçirilməsi çox gözəl keçmişimiz idi və bunlar artıq tez bir zamanda bərpa ediləcək. Dediyimiz kimi, bax, bəzi bunu o qədər tarixi bir məqam olaraq biz bəlkə də dəyərini indi anlamırıq. Məsəl üçün, necə ki, vaxtı ilə Bastilyanın alınması fransızlar üçün necə möhtəşəm bir hal, tarixi hadisə idi. Necə ki, məsəl üçün, Osmanlı Türk əskərlərinin İstanbulu fəth etməsi möhtəşəm bir tarixi hadisə idisə, bizim də Şuşa şəhərini yenidən işğaldan azad etməyimiz o qədər möhtəşəm bir hadisədir. Ona görə də məhz 8 noyabr tarixi və 10 noyabr qələbə günü bizim xalqımızın tarixində daim yaşayacaqdır və biz artıq yeni nəsillər olaraq keçmişdə olan buraxılmış səhvlərdən və hətta düşmənlərimizin çox belə deyək, xəyanətkar belə bizə qarşı hücumlarından daim agah olmalıyıq. Həmişə özümüzü hazır etməliyik ki, biz dostlarımız olsa da düşmənlərimiz də çoxdur və həmişə biz hazır olmalıyıq ki, gələcəkdə də Azərbaycana qarşı uzanan həmin o caynaqları, əlləri kəsib tullayaq. Tron, mən sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Qeyd edim ki, Real Interview-da qonağım millət vəkili Tural Gəncəliyev idi və biz Prezident İlham Əliyevin növbəti dəfə Şuşaya tarixi səfərini müzakirələdik. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.